Şeytanirracim, Bismillahirrahmanirrahim, Elhamdülillahi Rabbil Alemin, Vessalatu vesselamu ala seyyidina Muhammedin ve ala alihi ve ashabi ecma'in. Amma ba'd, Esselamu aleyküm, hürmetli kardeşler, aziz bacılar. Allahu Teala'nın rahmeti, bereketi, mağfireti daimi bizim üzerimizde olsun. Değerli kardeşler, gördüğünüz bu mescid, Zakatala rayonun Dardokas kendinin merkezinde yerleşir. Bu mescidin tarihi 1920'ci ilerde bile güzel mescidi o insanlar bize hediye ettiler. Değerli kardeşler, bir hakikati bölüşmek istiyorum. Hansı şeraitte onlar bile güzel mescid diktiler ve bu kentte İnsanlar o vakti 25-30 nefer insan var imiş. Öyle bir şeraitte ışığı olmayan, maşını olmayan, ağaç kesmekten ötürü motoru olmayan, telefonu olmayan, doyunca yemeye çörek olmayan, ayağını giymeye çarık olmayan öyle bir zamanında 25-30 nefer insan bugünkü gün için 250-300 nefer insan sığacak büyük bir mescid koydular arkadaşlar, bacılar. Ve ben hemşe onların şeraitine hatta semet olmayan vakti dağlardan belinde taş getirip burada yandırıp ondan kiraz edip mescid diktiler. O vakti aletler bir tane balta var imiş, mişar, bir de çekiç. Kardeşler, bacılar, o insanların süfrasında istihrak yok imiş. Ne maşını var, ne telefonu var. Onlarda bir şey var imiş. Onlarda samimi kalp, ihlaslı iman, arasında büyük hürmet, edep, erkan, kardeşlik, beraberlik var idi. Ve bizler için böyle güzel bir hediyeni o vakti fikirleştiler ki 200 yıl sonra bu kentte 500-600 insan en azından 253 nefer buraya yığılacaktı, onlara yer olsun diye. Kardeşler, bacılar, onların bizle mukayese etsek ve biz Kur'an'da Allahu Teala'nın Cuma suresinin görürük ki 9. ayetinde onlara da hemen ayet var idi. Ancak kentte Kur'an tapılmırdılar. Evimiz, mescidler, medreseler, her bir yerde Kur'an var. Okuyup oradan o ayeni ibret olsun diye diyorum. Heddi bulağa çatmış kişilere Allahu Teala ayda 4 günü bu mescide çağırır. Mescide, elbette mescid sücde eden yer, Arap dininde desek, bunun tercümesi sücde eden yerdir. Ve insanların toplanması, Allahu Teala kişilerin toplanması ne için bizden istiyor? Çünkü kentte hasta mı var? Dertte olan var mı? Yetim kalan var mı? Borcun altında olan var mı? Dağılan aileler var mı? Burada biz ünsiyette olak, birbirimize kömekte olak, birbirimizi görak. Allah-u Teala kişilere emir edir. Estaizu billah. Ya eyyühellezine amenu. Ey iman getirmiş insanlar, biz değilik mi? İze nudiye lissalati min yevmil cum'at. Fes'av ile zikrillah. Ve zelul bel zelikum hayrun lekum in kuntum te'lemun. Sadakallahu azim. Ey iman getirmiş insanlar, bize değil.
Sizi namaza çağıran vaxtıdır cümə günü. Tələsin deyir. Gedin demir, tələsin. Vəzərül bəy. Alış-verişi təqin deyir. Demir səhər tezindən, axşama kimi. Azan verən vaxtı deyir. Saat 12-dən, heç olmasa ən azından 2-yə kimi. 2 saat biz bura 15 yaş bitmiş, üzülü olan, sağlam olan insanlar buraya toplamağı bacarmırıqsa, biz belə gözəl şəraitdə, əlbəttə maşin olan insanlarımız var. Hələ də ayaq üstə sağlam olan insanlardan söhbət gedir. Buraya gələ bilmirsə, biz babalarımız rəhmət eləsin deməklə, o çətin vəziyyətdə belində daş dayışıyıb, bizlər üçün belə gözəl məscidi hədiyə etdilər. Biz onların ruhunu şad edə bilərikmi? Onların ruhu şad olarmı? Biz bura yığılmasaq, heç olmasa ən azından cümə günü, üzülü insanlar istisna olmaqla deyirəm, vaxtını çayxanada, vaxtını evində, telefonun yanında, televizyonun qabağında keçən insanlara deyirəm. Və o insanların qardaşlar, bacalar, onların nə malı var idi, nə dövləti var idi, doyunca yeməyə çörək yox idi. Ancaq onların az əməl olsa da ixlaslı əməl var idi, qəlbində Allah sevgisi var idi, Peyğəmbər sevgisi var idi, əməl var idi, qəlbində Allah sevgisi var idi, Peyğəmbər sevgisi var idi və qardaşlıq var idi, birliyi var idi, bərabərliyi var idi, işində bərəkəti var idi. İndi nə vaxtımızın bərəkəti qaldı, nə də ibadətimizin. Görürük biz vəziyyəti Allahu Teala 70 il bu məscidlər qardaşlar, bacılar bağlı idi. Və içi arpa ilə, buğda ilə dolu idi və bir də siçana var idi. Allahu Teala dövlətimizi müstəqiliyi qismət eylədi və bu bağlı olan qapılar açdı və çox insanlar hələ də bu qapı açmaq üçün buraya gəlməyən insanlarımız var. O insanlar, qardaşlar, bacılar, Peyğəmbər Aleyhisselamın sünnəti ancaq saqqalda, sarıqda deyil, onun əxlaqında, birliyində, çünki Peyğəmbər Aleyhisselam Məkkədə hansı ki Kəbə ev yer kürə üzərində birinci inşa edilən ev Kəbə evidir. Və Peyğəmbər Aleyhisselam Kəbə evin ətrafında yaşasa belə sücdə etməyə qoymadığı üçün oradan 460 kilometr Mədinəyə hicrət etdi. Mədinədə birinci insanları namaza yox, oruca yox, ev tikməyə yox. Özünə ev tikincə əvvəl Quba məscidi tikdilər və içində olan Avus, Xəzrac arasında bəlkə də 500 il düşmənlik olan insanları məscidə bir araya topladılar, qardaş edədilər. Və biz görürük ki, Peyğəmbər Aleyhisselamın o yolu, o insanlar necə gözə tutublar. Və qardaşlar, bacılar, mən həmişə deyirəm, əlbəttə məscidin bu gözəl qapıların bəlkə də 200 yaşı var. Qabağında olan gözəl arko, içində olan hündür tavan, asılmış gözəl lüsturlar, döşəmiş xalçalar, pərdələr, hamısı gözəllikdir. Məscidə gözəllik verir, ancaq məscidin içi boş olsa onların nə dəyəri var? Məscidin gözəlliyi qəlbində Allah sevgisi olan, Peyğəmbər sevgisi olan, qardaşlıq, bir-birimizə olan sevgi əlbəttə qəlbi imanla dolmuş, üzü nurlu, buraya Allahın əmri olaraq bura gələn, bura dolduran sizlərsiniz. Allahu Teala hər bir qardaşımıza əlbəttə buraya sağlam insan deyirəm,
heç kəsi fəsilə salmasın. İnsan ayaqda ikən Allahı xatırlamaq lazımdır. Fəsilə düşəndə Allah da səni xatırlasın. Allahu Teala hər birimizə, qardaşlarımıza bu Allahın evin qapını açmaq qismət eləsin. Və Allahu Teala dövlətimizdə daimi əmin amanlıq versin və bizə bir dəhə ibrət olsun deyə deyirəm. Dövlətimizin işğal altında olan o torpaqlarda, hansı ki 30 il həsrətdə olan o dağlar, o çaylar, o heyvanlar, quşlar belə azan səsinə həsrətdə idi. Allahu Teala dövlətimizdə birliyi, bərabərliyi və şəhidlərimizin qanı bahası ilə içində donuz olan məscidlər, o torpaqlar, o rayonlar işğallıqdan azad olundu. Və dövlətimizin birinci işi o məscidləri təmizləyib orada insanları toplamaq. Çünki məscid ən təmiz olan yerdir. Çünki ona görə biz dəstəmazlı ayaqqabları çıxardıb giririk. Ən şərəfli olan yeri yerə qoymaqdan ötürü, süz etməkdən ötürü. Və biz görürük bir daha Allahu Teala məscidləri bizim üzrəmizə bağlanmasın. Və biz gördük ki, bir daha dövlətimizə olan birlik o məscidlər, hər bir məscidə bugünü azan səsi ucalır. Allahu Teala daimi dövlətimizdə birliyi, bərabərliyi qorusun, əmin amanlıq olsun. Allahu Teala üzərimizə gələn Ramazan ayı ümmətin daha çox savab qazanmağa, yəni ki, belə gözəl ayı bərəkətli eləsin. Və səlamu aleykum və bərəkatuhu.